44 günlük vətən müharibəsindən sonra Fövqəladə Hallar Nazirliyi tərəfindən ölkəmizə Qardaş Türkiyə Respublikasından peşəkar klinik psixoloq və psixoterapevtlər dəvət olunmuşdur. Həmin psixoloqlar Fövqəladə Hallar Nazirliyi mütəxəssislərlə bərabər şəhid ailələrinə, qazilərə, müharibə iştirakçılarına, erməni terroruna əziyyət çəkmiş vətəndaşlara psixoloji yardım göstərməyə başlamışlar. Belə ki, Bakı şəhərlə yanaşı eyni zamanda aprel ayının 5-dən etibarən Zənub bölgəsini əhatə etməklə Lənkəran şəhərində, aprel ayının 12-dən etibarən isə Şimal-Qərb bölgəsini əhatə etməklə Qəbələ şəhərində vətəndaşlarımızın psixoloji reabilitasiyasını həyata keçirməkdədirlər. Ötən müddət ərzində ümumilikdə 1576 nəfərə, o cümlədən 130-a yaxın uşaq və yeniyetmələrə 3305 seans keçirilmişdir. Şimal-Qərb bölgəsi üzrə isə aprel ayının 12-dən bugünkü müddətə, bugünkü tarixə dək 80 nəfər vətəndaşımıza, o cümlədən 2 uşağa 130-dan artıq seanslar keçirilmişdir. Geldiğimizden bu yana ekseriyetle posttravmatik stres bozukluğu, depresyon, panik bozukluk, kaygı bozukluğu ve obsesif kompulsif bozukluk dediğimiz yani halk dilinde takıntı hastalığı olarak bilinen problemlerle birlikte aynı zamanda bunların belirtileri olan sese karşı hassasiyet, uyku problemleri, kekemelik, öfke problemleri, yaddaş bozgunluğu gibi belirtilerle danışanlarımız, hastalarımız bize müracaat ettiler. Bununla birlikte tamamen bilimsel olarak birçok psikoterapi ekolü ve müdahaleleriyle müracaatçılarımızın sağaltımı için uzman ekibimiz elinden gelen bütün özveriyi göstermektedir. Bu problemleri yaşayan, savaş, muharebeye iştirak etmiş insanların 112'yi zengeleyerek ve şehit ailelerin 112'yi zengeleyerek bize müracaat etmelerini ve birlikte bütün problemlerini aşmalarını rica ediyoruz. Aynı zamanda şahsım adına ve ekibim adına Can Azerbaycan devletine ve yetkililerine ve çok aziz halkına saygılarımı sunuyorum. Hepsi bizi çok güzel ağırladılar.